Masallı rayonunda 1989-cu il təvəllüdlü Toğrul, qardaşı arvadı ilə sevgi münasibətdə olan həmyerlisi Sərxana xəsarət yetirib. Hadisə 3 aprel 2023-cü ildə saat 23 radələrində baş verib. Toğrul həmyerlisi Sərxanın güya onun qardaşı Valehin keçmiş arvadı Aydanla aralarında sevgi münasibəti olması səbəbindən ailənin dağılması barədə onda formalaşmış fikirləri əsas gətirərək onu cəzalandırmaq qərarına gəlib. Bu məqsədlə Toğrul sərxoş vəziyyətdə Masallı şəhəri ərazisində yerləşən Təzə Bazar adlanan yerin arxa tərəfində üzərində silah qismində gəzdirdiyi zavod üsulu ilə hazırlanmış cip bıçağı ilə Sərxanın sol qarın nahiyəsinə vurub. İstintaq orqanı tərəfindən Toğrulun barəsində Cinayət Məcəlləsinin 126.2.4 ümumi təhlükəli üsulla xulqanlıq niyyəti ilə qəsdən sağlamlığa ağır zərər vurma maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Toğrul ona elan olunmuş ittiham üzrə özünü qismən təqsirli bilib. O bildirib ki, hadisə 3 aprel 2023-cü ildə saat 23 radələrində baş verib. Sərxana bıçaqla xəsarət yetirərkən hər hansı xulqanlıq niyyətində olmamışam. Dəfələrlə Sərxanla onun hərəkətləri barədə söhbətlər etmişəm. Sərxanın qardaşım arvadı ilə münasibətləri barədə hamının məlumatı olub, deyə Toğrul ifadəsində göstərib. Təqsirləndirilən şəxs qeyd edib ki, Sərxanın hər axşam yaşadıkları ilə çayxanada olduğunu bilib. Əvvəlcədən Sərxana xəsarət yetirəcəyimi fikirləşmişəm. Sərxanla Aydanın münasibətləri olması, buna görə qardaşımın boşanması barədə mən 16 saylı cəzikimə müəssisində olarkən eşitmişəm. Amma qardaşım mənə konkret söz deməyib, deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. Təqsirləndirilən şəxsin sözlərinə görə həmin gün çayxananın pəncərəsindən içəri baxdıqda Sərxanı görməyib. İçəri girib Sərxanın nömrəsini aldım və ona zəng etdim. O, idman kompleksində olduğunu dedi, işini qurtardıqdan sonra zəng etməyini istədim. Həmin vaxt yolun keçmək istəyərkən Sərxan mənə yaxınlaşdı. Bu zaman bildim ki, o heç idman kompleksində olmayıb. Sərxanla söhbət etməyə getdik. Onunla aramızda bir yaş fərqi var. Qardaşıma da bildirmişdim ki, həbsdən çıxdıqdan sonra bu məsələni həll edəcəm. Sərxanı vurmaqda məqsədim onu cəzalandırmaq olub. Himayəmdə bir qız uşağı olduğundan Sərxanın da həmkəndlimdir deyə onun yaşadığım kənddə belə bir hərəkət etməsini qəbul edə bilmədim. Qardaşımın ailəsi dağıldıqdan sonra başını götürüb kənddən gedib evə gəlməyib. Hadisə vaxtı Sərxanı idman kompleksində olduğunu desə də mənə təsadüfən rast gəldi. Söhbət zamanı soruşdum ki, mənim qardaşıma qardaş demisən, bəs niyə belə etmisən? Sərxan mənə müqavimət göstərmək istəyəndə onu vurdum. Əslində onu arxasından vurmaq istədim, amma vura bilmədim. Sərxanı vurduqdan sonra onun əmsi uşaqları gəldi. Hadisə yerindən uzaqlaşıb polis şöbəsinə getdim. Toğrul deyib ki, hazırda zərər çəkmiş şəxslə barışıb, himayəsində az yaşlı uşaqları var. Həmçinin 3-cü qrup gözdən əlilliyim var. 2021-ci ildə cəza çəkmə müəssisəsindən çıxmışam. Hadisəyə də keçən 2 il ərzində Sərxanı görürdüm, lakin bəzi işlərim, ailə problemlərim olduğundan onu vurmamışam. Əvvəllər onunla bu barədə bir neçə dəfə söhbət etmişəm. Amma o əməlini etiraf etməyib. Aydanla münasibəti olduğunu bildirib. Aydanla bu barədə danışmamışam. Aydanın mobil nömrəsi ilə Sərxanın mobil nömrəsi arasında danışıqlar olduğundan onların münasibət saxlamasına əmin olmuşam. Bu barədə qardaşımdan da soruşmuşam. Bu məsələlər barədə Sərxanın əmsi oğlu
bibisi oğlu və digər qohumları ilə söhbət etmişəm, deyə təqsirləndirilən şəxs ifadəsinə belə yekun vurub. İş üzrə zərər çəkmiş Sərxanın sözlərinə görə, aprelin 3-də axşam saatlarında çayxanaya gedib, sonra dostu idman kompleksində futbol oynadığından ora yollanıb. Həmin vaxt mənə zəng gəldi. Zəng edənin Toğrul olduğunu bildim. Məndən harada olduğumu soruşdu. Olduğum yeri deyəndə mənimlə görüşmək istədiyini dedi. Seybəddin dairəsində məni gözlədiyini bildirdi. Buna görə həmin yerə gəldim. Vağzanın yanında görüşdük. Ümumi məsələlərdən danışa-danışa təzə bazarın arxasına tərəf getdik. Bazarın arxasına çatdıqda Toğrul mənə qardaşının ailəsini dağıldığını dedi. Bu işlərin axırının necə olacağını soruşdu. Bildirdim ki, qardaşın valihin ailəsinin dağılması ilə mənim heç bir əlaqəm yoxdur. Valihin tapşırığı ilə yoldaşını taksidə anası gilə aparmışam. Daha sonra valihlə birlikdə gedib, aydanı götürüb evinə gətirmişəm. Belə danışıqlar gedən vaxt Toğrul birdən-birə bıçaq çıxararaq məni vurdu. Hadisə yerinə əmim uşaqları gəldi. Toğrul oradan qaçıb getdi. Zərər çəkmiş bildirib ki, Toğrul onu çağırarkən hansı mövzuda söhbət edəcəklərini bilməyib. Toğrulun çağırışlarına getməkdən yayınmamışam. Mənə hər dəfə görüşəcəyini deyib, buna görə də onunla görüşmüşəm. Aydanı qonşu gəlini kimi tanımışam, aramızda münasibət olmayıb. Masallı rayonunda mağazadan işləyərkən Aydanın bibisi ərzaq alaraq mənə verib və Aydan gilə aparmağımı xahiş edib. Mən də evinə gələndə yoldaşım mənim telefonum ilə Aydana zəng edərək ərzaqla bağlı xəbər verib. Valihi Aydanın nömrələrinə gələn zəngləri çıxardıqda mənim də nömrəm çıxıb. Buna görə məndən şübhələniblər. Valihin özünə də izah etmişəm. Amma Toğrula bu barədə bir şey deməmişəm. Toğrul həbsdən çıxdıqdan sonra mənimlə bu mövzuda söhbət edib, dəfələrlə mənə zəngi vurub. Söhbətlərdə deyilənləri inkar etmişəm. O və cavablarından razı qalmayıb. Mənimlə bir daha söhbət edəcəyini bildirib. Aydanla münasibətimin olması barədə Toğrul mənə hər hansı sübut göstərməyib. Kənd arasında mənimlə Aydanın münasibətləri barədə söz-söhbətlər gəzib, bu söz-söhbətlərin yayılmasına səbəb Valeh Gelin hərəkətləri olub, deyə zərər çəkmiş şəxs ifadəsinə belə yekun vurub. Bu cinayət işinə Lənkəran Ağır Cinayətlər Məhkəməsində baxılıb, məhkəmə təqsirlənən şəxsin əməlini Cinayət Məcəlləsinin 126.1 qəsdən sağlamlığa ağır xəsarət yetirmə maddəsinə tövsif edib. Ona 4 il 6 ay cəza təyin edilib. Cəzanın ciddi rejimli cəzaçəkmə müəssisəsində çəkməsi müəyyən edilib.